Beycanın İnkişaf Agentliyinin audiovizual şura və mətbuat şurasının təşkilatçılığı ilə Milli Mətbuatın 148 illiyi münasibəti ilə Media Global transformasiyalar dövründə ənənələrdə varislik, jurnalistika prinsipləri və ictimai maraqlar mövzusunda tədbir keçirilib. Yeni Çağ xəbər verir ki, tədbirin açılış mərasimində Azərbaycanın dövlət himninin səsləndirilib, daha sonra şəhidlərimizin xatirəsi bir dəqiqəlik sükutla yad edilib. Mətbuat şurasının sədri Rəşad Məcid tədbirin başlanğıcında açılış nitqi ilə çıxış edib. O bildirib ki, ümummilli lider Heydər Əliyev hər zaman Azərbaycan mətbuatına böyük diqqət və qayğı göstərib. Prezident İlham Əliyevin mətbuatda göstərdiyi diqqət hər birimizin həyatında böyük rol oynayır. Keçən il mətbuat gününü Şuşada qeyd etdik. Bu il də Şuşada böyük konfrans keçiriləcək. Bu da dövlətinizin jurnalistiyaya verdiyi dəyərin bariz nümunəsidir. Audiovizual şuranın sədri İsmail Səddərov isə 19-cu əsrdə əkinçinin çapı ilə möhkəm təməllər üzərində bir növrəsi qoyulan Azərbaycan mətbuatının 21-ci əsrdə də öz missiyasını uğurla davam etdirdiyini vurğulayıb Mediyanın şöbə müdiri Natiq Məmmədli media haqqında qanunun qəbulundan sonra görülən işlərdən danışıb. O qeyd edib ki, keçən ilin oktyabrında media reystri fəaliyyətə başlayıb. Azərbaycanın bütün ciddi media subyektləri məlumatlarını media reystrinə bəyan ediblər. Media sahəsində islahatların əsas məqsədi bu sahənin inkişafına nail olmaqdır. Xalq qəzetinin baş redaktoru Əflatun Əməşov çıxışı zamanı Ümummilli Lider Heydər Əliyevin hakimiyyəti dövründə Azərbaycan mətbuatına göstərdiyi diqqət qayğısından bəhs edir.